Bu yaxın günlərdə dəyərlən vətənlərin Kemalettin Heydarovun Nazperi Dostəliyeva ilə bir cəhdə sevişdiyi yerdə çox pis bir-birinə cinsi əlaqəyə girdiyi yerdə Kemalettin Heydarovun arvadı tərəfdən basıldığını, Kemalettin Heydarov lüt götü davanına deyə-deyə qaçıb, yəni birinci Kemalettini vurasıydı arvadı. Qaçıb, amma Nazperi götünü gec qaldırıb, qaçmaq istəyəndə daldan bir bıçaq soğub, İkinci bıçağı soğanda Nazperinin sümüyünə zada harasa elə ilişib ki, bıçağı çəkə bilməyib, yıxılıbdı və o axranalar cumubdu, Kemalettin Heydarovun xanımını qoymayıblar, yenidən bıçaq zərbələrini davam elətdirsin və dəyərlən vətənlərin Kemalettin Heydarovun arvadının bıçağı götünə iki bıçaq soxduğu Nazperi Dostəliyevanın götündə bıçağın biri sallana-sallana maşına mindirilir, yəni belə uzadılır, tullanılır və banisiya aparılır, götü tikilir. Və Nazperi Dostəliyevanın götündə bir yox, üç deşik var. Bunu mən sizə dedim. Nazperi Dostəliyeva İlham Əliyevlə çox sevişən adam olub. Hələ mənim məlumatıma görə Nazperi Dostəliyevanın evladı İlham Əliyevdən deyirlər. Bundan əlavə, dəyərlən vətənlərim, ən əsas məsələ onu demək istəyirəm ki, bu prosesin əvvəldən axıra kimi videosu var. O video mənim əlimə gəlib çatmalıdır, onu da mən sizə təqdim etməliyəm.